Azərbaycanda 50 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 40 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış. Şəkərli diabet, arterial hipertənziya və ürəyin ishemi xəstəliyi olan 1957-ci il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrdə ölkəmizdə 1854 nəfərin koronavirus infeksiyasından yoluxması faktı müəyyən edilib. Onlardan 1365 nəfər müalicə olunaraq sağalıb, 25 nəfər vəfat edib. 464 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 15 nəfərin vəziyyəti ağır, 29 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma halları da müəyyənləşdirilməsi ilə əlaqədar 146630 test aparılıb.